nəzərinizə çatdırmaq istəyirəm ki, bu günləri, bugünkü bu möhtəşəm məclisi mən, Respublikanın əməkdar artisti Akşin Abdullayev və mənim musiqiçi dostlarım hamısı. Birlikdə həmçinin xanım müğənnimiz Şəbnəm xanım, duet ortağım Süleyman, Süleymanovla birgə. Bugünkü məclisinizi idarə edəcəyik, bir-birindən gözəl müğənnilərimiz, musiqiçilərimiz də olacaqlar. Bugünkü günü öz rənglərini, öz ifalarını qatacaqlar. Təbii ki, bu anda vağzalıya sıxıb söyləyirəm. Axtarıb tapdı səni, axtarı tapdı səni. Sən də mi sevdin yar oğlu, gör nə haldır görmür gözü, şadlığından dünyalı. Dostlar, deyin görüm, siz razısız, bu qız bu bəyə ərə geçsin ya yox? Eşitmirəm. Alqışlar! Elə isə gedək-gedək qazıya deyək, qoy kəbini təsin. Düşsünün gözəl ayətləri sevgili canan. Qalmış bütün aləmdən səni gəlinə qayar. Qanaqlar hamısı gəldi, əhvalımız tamam düzəldi. Yuxarı başa tez keçir, oturum geyirmişim. Küçələrə su səpmişəm, küçələrə su səpmişəm. Bir kimbəyin yoxdu tay bu yerdə, bizim beyin yoxdu tay bu yerdə. Evi anlədə çıxıran idi, kesuşi dala. Biz də mehman ol gəl, sağ ol gəl, var ol gəl, sən bizə mehman ol gəl. Anacan yola sal, əziz balam, çox sağ ol.